Vətən mənim bugünüm, sabahki toy düyünüm, haqqım var ki öyünüm, Azərbaycan deyəndə. Vətənini, torpağını sevən bir şair idi Tofiq Bayram. Bu səbəbdəndir ki, onun yaradıcılığı Azərbaycan eşqi ilə coşub çağlayırdı. 1934-cü ildə dekabrın 16-sında Bakının Əmircan kəndində Qulam bəy və Zivər xanımın ailəsində dünyaya göz açır. Sən, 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 sən əzəl mənim ürəyimdə, sən, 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 sən Xəzər mənim ürəyimdə, sən. Tofiq Bayramın anım günündə bacısı Svetlana Bayramova ilə görüşüb xatirələrinə şərik olduq. Xahiş etdik ki, o şair qardaşını sadəcə bacı olaraq deyil, həm də bir filoloq kimi təhlil etsin. Svetlana xanım deyir ki, Tofiq Bayram o qədər həssas bir şair idi ki, qırılan ərik ağacına belə şeir həsr etmişdi. Tofiq ən adi bir məqamdan, ən adi bir sözdən, ən adi bir görüşdən şeirlər yazmağı bacarırdı. Bacını toy günündə yola salmaq. Amma Tofiq bunu o qədər əyaniləşdirib bu prosesi. Sanki insanın gözlərinin qabağında o mənzərə canlar. Duvağa bürünüb yola düşürsən, qonşular telinə çiçək bağlayır. Ay bacım, sən haldan hala düşürsən, vağzalı çalınır, anam ağlayır. Tofiq Bayram ürəkləri fəth edən şair idi. Onun qadın, ana mövzusunda yazdığı şeirlərin ahəngindəki etiraflar, arzular olduqca təbii və səmimidir. Kimə ünvanlanmasından asılı olmayaraq oxucu üçün çox doğmadır. Şairin məşhur Qadın ürəyi şeiri isə Tofiq Bayram dedikdə onun ilk ağla gələn əsəridir. Ümumiyyətlə, Svetlana xanım deyir ki, Tofiq Bayram bir Səməd Vurğun aşiqi idi. Ona görə də öz dəsti xəttində bu vurğunluğu açıq-aydın göstərir. Qadın ürəyi mən deyərdim ki, dünya poeziyasında bir hadisədir. Mən bunu cəsarətlə deyirəm, özüm bir filoloq kimi deyirəm. Çünki bu qadın ürəyi təkcə şeir deyil, o qadın haqqında bir manifestdir. Yəni o Tofiq həmin şeiri ilə qadını ən uca zirvəyə qaldırır. Bəzən gül çək solar acı bir sözdən, ağlayar xəlvəti gülsə də izdən. Bəzən uşaq kimi ən ürəksizdən məhəbbət umandır qadın ürəyi. Tofiq Bayram Azərbaycan musiqisinə də çox töhfələr verib. Bu mahnıların ən məşhuru isə Ay Gecikən Məhəbbətim nəğməsidir. Saçardım bu yollarda, hardaydın söyle harda, bir yar bağam sonbaharda, saralıram yetim yetim. Tofiq Bayram 1991-ci il aprelin 19-da vəfat edib. Şair Bakının Əmircan kəndində dəfn olunub. Gülnar Elqar qızı, Zaur Həşimov, Telesəhər. Ay gecikən məhəbbət.